Muhammad surəsi 30. And olsun ki, sən onları danışma tərzindən tanıyırsan. Əhlibeytən sahib olduğu məqam və fəzilətləri bəyan etmə baxımından nazil olan bu ayənin digər ayələrə nisbətən xüsusi bir yeri və məqamı vardır. Xüsusilə də bu ayə Hzrət Əlinin fəzilətlərinə dair diqqət edilməli çox vacib və həssas dəlillərdən biridir. Moğazəli Şafinin Əbu Said Xudriyə istinad etdiyi hədisində yuxarıdakı ayənin təfsiri barəsində deyir. Yəni Əli ibn Əbu Talibə olan düşmənçiliklərindən tanıyırsan. Əbu Səhid Xudri bu ayənin təfsilində möminlərin münafıqları ancaq Həzrət Əliyə olan nifaq və ədavətlərindən tanıya biləcəklərini qeyd edir. Həzrət Rəsulullah bir hədisində belə buyurur: "Əlini sevmək imandandır, ona kin bəsləmək nifaqdandır." Suyuti Durrul Mənsur adlı kitabında İbn Məsuddan belə nəql edir: "Biz münafıqları Həzrət Rəsulullahın gətirdiyi dinə iman edib etmədiklərini İmam Əliyə oğlum düşmənçiliklərindən tanıyırdı. Yenə Tirmizi öz səhifəində İmam Əlinin fəzilətləri bölməsində Əbu Səiddən belə rəvayət edir. Ənsar və biz münafıqlər İmam Əliyə olan kin və düşmənçiliklərindən tanıyırdı. Yenə Ümmü Sələmədən Rəsulullahın belə buyurduğunu nəql edir. Ya Əli, səni yalnız mömin sevər və yalnız münafıq səninlə düşmənçilik edər. Hakim Müstədrakdə münafıqların sifətlərini Əbu Səidə istinad etdiyi bir hədisində belə sadalayır. Biz münafıqları bəzi əlamətlərindən tanıyırdıq. Allah və Rəsulullahın adından yalan danışmalarından, namaza gəlməmələrindən və Həzrət Əliyə qarşı olan kin və düşmənçiliklərindən. Hakim bu hədisin səhih olduğunu Səhih Əl-Müslimə görə də şərhləndirmişdir. İbn Həcər Səvaiq Əbüləsrində Cabirə istinad etdiyi hədisində belə deyir: "Biz münafıqları Həzrət Əliyə qarşı olan düşmənçiliklərindən tanıyırdıq." Sahih-i Müslimdə də Həzrət Əli'nin "Bizi ancaq mömin sevər və ancaq münafıq bizimlə düşmənçilik edər" sözü yer almışdır. Amma olsun ki, sən onları danışma tərzindən tanıyırsan. Ayədə qeyd olunan həssas nöqtələri, xüsusilə də münafıqları Həzrət Əliyə olan kinlərindən tanıya bilərdik. Rəsulullahdan rivayet edilən hədislər ışığında səhabələrin ittifaq etdiyi tək nöqtə də budur. Biz Ənsar və məhacirlərin Rəsulullahə iman edib etmədiklərini, Həzrət Əliyə qarşı olan düşmənçiliklərindən tanıyırdıq. Peyğəmbər Həzrət Əliyə olan düşmənçilikləri səbəbiylə iman edənlərin əsl üzlərini tanıyırdı. Səffat surəsi 130. Salam olsun İlyasınə. Uca Allah Quran-ı Kərimdə İlyasın, yəni Əliyasın deyə salamladığı Əhlibeytdən başqa kim ola bilər? Bəli əziz oxucu uca Allah onların məqamlarını bizə tanıdarkən onlara belə salam verməkdədir bir çox təfsir və tarix alimləri